gelsin. Gönlüm şey istiyor. Bugün de yuxusuz, açak səhəri. Səbredək fırtına yatana kimi. Bizim yolumuz Süleyli şəhəri. Gözləyir sevimli bir ana kimi. Təkrar elə. Ana kimi. Təkrar elə. Ana kimi. Mənim vətənimdə hər kəm, hər şəhər cilsiz, varaqsız kitaba bənzər. Susmaq mümkün müdür könül coşanda? Qoy həyat eşqiyle döyünsün ürək. Anadan bir şair de olsam da mən, bizim bu günlərdən yazasam gələk. Anadan bir şair de olsam da mən.